Salam, mən Rüstəmova Vəfa. Azər Legal MMC-də bir ay təcrübədə oldum. Bəyannamələrin hazırlanması, qaimələrin hazırlanması, əmək haqq kartlarının açılması və daha çox biliklərə sahib oldum. Praktiki olaraq işlədim. Azər Legal MMC-yə çox təşəkkürümü bildirirəm. Mən Əsgərova Nərminə, Azər Legal Qrup MMC-də bir aylıq təcrübə proqramını bitirdim. Burada bəyannamələrin hazırlanması, qaimələrin hazırlanması və vergi sahəsində praktiki təcrübələr əldə etdim. Buna görə mən Azər Legal MMC-yə təşəkkürümü bildirirəm. Ümid edirəm ki, öyrəndiklərim mənə gələcəkdə fayda verəcək. Mən Vəliyev Nurlan, bir aylıq tarix müddətində Azər Legal MMC-nin tərkibində mühasibat zotu və vergi sahəsində praktiki biliklər əldə etmişəm. Bu müddət ərzində real qaimələr, bəyannamələr və real şirkət tərkibində olan əməliyyatların aparılmasında yaxından iştirak etmişəm. Başda Gözəl xanım olmaqla Azər Legal MMC-nin bütün əməkdaşlarına öz minnətdarlığımı bildirirəm.